Ana təbiətin bəşəriyyətə bəxş etdiyi füsunkar gözəlliklərdən biri də bütün canlılar üçün həyat mənbəyi olan meşə örtüyüdür. Yer kürəsinin ağciyərləri sayılan meşələr təmiz havası, bol oksigen zənginliyi, fauna və flora gözəlliyi ilə vaxtını istirahətə sərf edən uşaqdan tutmuş böyüyədək hər bir kəsin rahatlıq və sərbəstlik məkanı sayılır. Təbiətin qoynunda dincələn hər bir insan sərf-sərf uzalan ağacların, sıx kolların və ətirli yaşıllığın nə qədər vacib olduğunu dərk edir. Lakin təəssüflər olsun ki, bəzən insanlar həyatları üçün mühüm əhəmiyyət kəsb edən meşələrin bilərəkdən və ya bilməyərəkdən əsl qatilinə çevrilərək birbaşa öz sağlam həyatlarına qəsd edirlər. Meşənin qoynunda, gözəl bir güşədə istirahəti, tonqal üstündə bişirilən ləzzət təamlarsız təsəvvür etmək nə qədər çətindirsə, sonradan baş verə biləcək yanğın hadisəsini təsəvvür etmək bir o qədər üzücüdür. Meşələrin məhv olmasının əsas səbəblərindən biri məhz onun yanğınlara məruz qalmasıdır. Təsadüfü deyil ki, hər il dünyanın müxtəlif bölgələrində baş verən meşə yanğınları minlərlə hektar meşə sahəsinin yaşıllığın məhvi ilə nəticələnir. İnsanların məsuliyyətsizliyi ucbatından uzun illər ərzində qorunub saxlanmış meşələr, nadir ağaclar bir anda məhv olur. Bu da son nəticədə planetdə təbii balansın pozulması, həmçinin fauna və floranın məhvi, müxtəlif xəstəliklərin yaranması kimi fəsadlara yol açır. Azərbaycan da meşə yanğınlarından sığortalanmayıb. Baş verən yanğınların qarşısının vaxtında alınmasına baxmayaraq, hər il belə hadisələrə ölkənin müxtəlif bölgələrində təsadüf olunur. Yanğınların bir hissəsi ildırım çaxması zamanı baş versə də, ölkəmizdəki meşə yanğınlarının törənməsində insan əməyi böyük rol oynayır. Baş vermiş meşə yanğınları əsasən yaxınlıqdakı kənd təsərrüfatı sahələrində otların yandırılması nəticəsində meydana gəlir. Bu zaman əkin sahələrinin meşə və digər bitki örtüyünə yaxın olması ciddi fəsadlara səbəb olur. İnsanların səhvi ucbatından hər bir kvadrat metr sahəyə yayılan yanğın qiymətli ağac və kolların yanıb məhv olması ilə nəticələnir. Meşə sahələri Azərbaycanın ən qiymətli milli təbii sərvəti hesab olunur. Torpağın üst münbit qatının yüyülüb getməsinin qarşısının alınmasında, sel daşqınlarının minimuma endirilməsində, tarlaların küləkdən və quraqlıqdan qorunmasında meşələrin müstəsna əhəmiyyəti var. Meşələrdən bəhrələnməklə, onun nemətlərindən istifadə etməklə yanaşı, təbiətin bu füsunkar nemətini qorumaq, onu gələcək nəsillərə ərmağan etmək hər bir vətəndaşın borcudur. Bu səbəbdən də meşələrin məhvinə səbəb olan yanğınların qarşısını vaxtında almaq və meşələrimizin yanğın təhlükəsini təmin etmək üçün bir sıra zəruri tədbirlərin həyata keçirilməsi mühüm əhəmiyyət kəsb edir. Meşə yanğınlarından bəhs edərkən xüsusi vurğulanmalıdır ki, bu sahədə baş verən 10 yanğından 9-u odla ehtiyatsız davranmadan və ya meşədə iş və istirahət zamanı insanların yanğın təhlükəsizlik qaydalarını pozması səbəbindən baş verir. Xüsusi olaraq qeyd etmək lazımdır ki, isinmək, xörək bişirmək üçün qalanmış tonqallar və meşəni tərk edərkən bu tonqalların tam söndürülmədən nəzarətsiz qoyulması meşə yanğınlarına səbəb olur. Söndürülməmiş kibritin, siqaret kötüyünün meşəyə atılması, maşınların mühərrikindən çıxan qığılcımlar da yanğın törədir. Meşədə yanğınlara yol verilməməsi üçün yanğın təhlükəsizliyi istiqamətində bir sıra qaydalara əməl olunması zəruridir. Meşələrə sürtkü yağı, benzin, ağ neft, dizel yanacağı və digər yanar mayələrə bulaşmış əski və digər materialları atmaq olmaz. Meşələrdə avtomobillərin yanacaqla doldurulması, eləcə də onların yaxınlığında siqaret çəkilməsi, tonqal yandırılması yol verilməzdir. Yanğın təhlükəsindən uzaq olmaq üçün meşədə emal edilmiş hazır meşə materialları açıq sahədə müəyyən olmuş qaydada yığılıb saxlanılmalıdır. Turist istirahət zonları, gənclər və uşaq təşkilatları tərəfindən meşələrdə keçirilən kütləvi tədbirlər zamanı tonqallar əraziyə nəzarət edən müvafiq qurum tərəfindən ayrılan xüsusi yerlərdə qalana bilər. Tonqal yandırılarkən bütün təhlükəsizlik qaydalarına əməl etmək vacibdir. Diqqət yetirməlidir ki, tonqaldan kənara az qığılcım düşsün. Xüsusən də küləkli havada bu çox təhlükəlidir. Küləyin gücünə və istiqamətinə uyğun tonqal yandırmaq lazımdır. Çünki kənara sıçrayan qığılcımlar otun və yarpaqların alışmasına səbəb ola bilər. Ərazini tərk edən zaman tonqalı tam söndürməli, üzərinə su atmalı, sonra üstü torpaqla örtülməlidir. Yanğın təhlükəsi olan meşə sahələri, meşə yolları və digər torpaqlarla həmsərhəd olan sahələr yanğın əleyhinə 2-3 metr enində şumlanmalı, meşənin tör töküntülərinin təmizlənməsi təmin edilməli, meşənin ərazisində yerləşdirilən hər hansı tikilinin ətrafı 15 metr radiusunda şumlanmalı və ya yanğına qarşı minerallaşdırılmış zolaqlarla təmin edilməlidir. Diqqət! Bunlar yanğına səbəb ola bilər. Meşə sahəsində yerə atılmış yanar siqaret, yandırılan tonqalın nəzarətsiz qoyulması, lazımi şəkildə söndürülməyən tonqal, quru otun yandırılması, yerə atılmış kibrit, yanmaya həssas maddələr və məmulatların nəzarətsiz saxlanılması. Meşə yanğınları ilə əlaqədar əhali bilməlidir ki, insanlar üçün meşə yanğınının təhlükəsi nəinki alovun birbaşa təsirindən, eyni zamanda atmosferdəki güclü oksigen çatışmazlığından, dəm qazının və digər qatışıqların artmasından yaranan zəhərlənmələrdən ibarətdir.
Bunları nəzərə alaraq meşə yanğınları zamanı birinci növbədə insanlar təhlükəli zonadan çıxarılmalı, yanğın yerinə giriş məhdudlaşdırılmalı, yanğının söndürülməsində təhlükəsizlik təmin edilməlidir. Yanğın ərazisində işləyənlər xüsusi geyimlər, tüstü əleyhinə maskalar və əleyh qazlardan istifadə etməlidirlər. Yanğın ərazisindən keçmə zərurəti yarandıqda tənəffüs yollarının zədələnməməsi üçün nəfəsi tutmaq lazımdır. Yadda saxlayın ki, meşə canlıdır. Meşələr yer kürəsinin ağciyərləridir. Ana təbiəti qoruyaq. Təbiət bizim dostumuzdur. Meşələri yanğından qorumaq hər birimizin borcudur. Hər hansı bir təhlükə yaranarsa, 112-yə zəng edin.